Mən düşünürəm ki, əksinə indi Azərbaycanın Avrasiya İqtisadi İttifaqına dəvət üçün şərait yarandığına görə məhz bu dəvət olub. Bəli, Avrasiya İqtisadi İttifaqı da KTMT-də hər ikisi Rusiya mərkəzli bloklardır. Biri elə birin Rusiya NATO-su adlandırırlar hərbi blok kimi KTMT-ni, eyni zamanda Avrasiya İttifaqında məhz Putinin bloku kimi deyilir. Və bunu belə adlandıran da daha çox xatırlayırsa, elə Birləşmiş Ştatlardan ilk fikir qaynaqlı. Vaxtı elə Hillary Clinton belə bir bəyanatla çıxış eləmişdi ki, bu birlik məhz Avrasiya İqtisadi İttifaqı məhz Putinin yeni SSR-i qurmaq cəhdi. Belə bir şeydir. Amma biz görürük ki, Rusiya özü də artıq başa düşürdü ki, əvvəlki kimi keçmiş müttəfiq respublikaları zorla bir çətir altına yığmaqla deyil, onlara daha uğurlu bir model təklif eləmək lazımdır. Avrasiya İqtisadi İttifaqı da məhz Rusiyanın o modeli olaraq ortaya çıxdı. Faktik olaraq KTMT ondan qabaq yaradılmışdı, varıdır, hərbi blokudur. Nə ehtiyac vardı ki, bir əlavə bir iqtisadi ittifaqında yaranmasına? Bunlar 2014-cü ildə yaradılsa da, faktik olaraq bunların fəaliyyəti 2015-ci ilin yanvarından başladı. Azərbaycanın burada iştirakı niyə mümkün deyildi? Siz bilirsiniz ki, burada tərəflərdən biri Ermənistan, o hər iki blokun üzvüdür. Həm KTMT-də təmsil olunur, həm Avrasiya İqtisadi İttifaqında təmsil olunur və o münaqişə həlli olmadan Azərbaycan buna iştirak edə bilməzdi. Və onu da xatırlayın, xüsusən də 2018-ci ildə mənim xatırımdadır ki, o vaxt Paşinyan hakimiyyətə gətiriləndən dərhal sonra Azərbaycanın özündə elə rəsmi səviyyədə, vice-speaker səviyyəsində səhv eləmirəmsə, belə bir o vaxt Əli Hüseyni belə bir bəyanat vermişdi ki, yəni biz hətta KTMT-yə Azərbaycanın üzvlüyü məsələsinə baxıla bilər və sonradan yenidən şübhəsiz şərtlərdə ki, Azərbaycanın ərazi bütövlüyü və dövlət suverenliyi üzv dövlətlər tərəfindən tam şəkildə həll olunmaqla, tanınmaq şərti ilə və Qarabağ münaqişəsi də artıq 2020-ci ilin 44 günlük savaşı ilə Azərbaycanın qalibiyyətinə yekunlaşıb. İndi sülh mərhələsindəyik və biz onu da görürük ki, həm Rusiya, eyni zamanda KTMT və Avrasiya İttifaqına daxil olan Ermənistan istisna olmaqla, digər ölkələrin hamısı Azərbaycana çox yaxşı münasibətlərdədirlər, həm iqtisadi, həm siyasi əlaqələrdədirlər və onlar çox istəyərlər ki, Ermənistandansa Azərbaycan kimi daha həm iqtisadi baxımdan daha uğurlu, qüdrətli bir ölkə ilə əməkdaşlığı davam elətdirsin və mən düşünürəm ki, əgər ümumiyyətlə Rusiya özü bu münaqişənin, Azərbaycanla Ermənistan arasındakı münaqişənin həllini məhz Avrasiya İqtisadi İttifaqı formatında görür. Çünki onların 9 noyabr sazişinin şərtlərinə də baxsaq, çünki nəqliyyat kommunikasiya xətləri açılacaqsa, orada əksəs üstü elə Ermənistanın özündə biz görürük ki, nəzarət verilir Rusiya sərhəd xidmətinə. Yəni, hələlik mən heç də Süleyman bəy kimi düşünmürəm ki, KTMT-nin və Avrasiya İttifaqının perspektivi yoxdur. Bəli, Rusiya çətin durumdadır, Ukraynadakı savaş. Amma nə qədər cəlb edicidir? Belə deyək, biz Ukrayna müharibəsinə qədər bəlkə də müəyyən planları ola bilərdi Rusiyanın, Rusiya dövlət rəhbərliyinin. Bundan sonra o cazibə qüvvəsi qalıbmı və yaxud nə qədər perspektivlidir bu ideyanın özündə ola bilərən ki, Rusiyanın uzaq strateji hədəflərindən biri odur ki, keçmiş müttəfil respublikalarını daha əvvəlki kimi öz orbitinə yaxınlaşdırsın. İndi daha sivil formada da ola bilər bu. Yəni, ad SSR olmaya bilər. Amma nə qədər perspektiv görünür ki, Ukrayna hadisəsindən sonra artıq məsələlər bəli aktuallığını itirməyibmi bu artıq? Əksinə, mən hesab edirəm ki, əgər Ukrayna savaşından sonra Rusiya hər halda uduşla çıxacaqsa, istənilən halda Avrasiya İttifaqını öz nəzarətində gücləndirməyə çalışacaq. Hətta siz diqqət yetirdinizsə, ayın 26-sında keçirilən toplantıda, 25-ində üstdən keçirilən toplantıda Tacikistanın özü də artıq üzv olmasa da artıq dəvət olunmuşdu. Bəli, eyni zamanda Özbəkistan kimi Orta Asiyanın əsas o məhəkdaşı hesab olunan ölkələrdən biridir, iqtisadi baxımdan gələcəklə parlaq dövlətlərindən biri sayılır. Artıq o da dəvət olunmuşdu, onun da gələcəkdə qoşulma perspektivi var. Mən hesab edirəm ki, bunların hamısı gələcək üçün həm də Rusiyanın Ukrayna savaşından necə çıxacağı ilə bağlıdır. Amma istənilən halda biz ona diqqət yetirməliyik ki, KTMT-də Avrasiya İttifaqında olan ölkələrin bir çox, həm də Türk dövlətləri təşkilatında olan ölkələrdir və bizlə istər-istəməz iqtisadi təməslərdir. Mən xüsusən də ona diqqət yönətmək istəyirəm ki, biz onsuz da
Qarabağ məsələsinin yekunu olaraq Azərbaycan Prezidentinin və Türkiyə Prezidentinin təşrif elədiyi 3 plus 3 formatının əslində elə genişləndirilmiş variantına bir növ gələcəkdə Avrasiya İqtisadi İttifaqının özü bu 3 plus 3 formatında iştirak edən ölkələrin hesabına daha da genişləndirilə bilər və bütün ölkələr də bundan uda bilər. Çünki burada gömrük şərtlərinin, sərhəd məsələlərinin yüngülləşdirilməsi təşrif olunur və ölkələr arasında iqtisadi əlaqələrin gücləndirilməsi təşrif olunur. Bundan da qorxmaq lazım deyil. Bundan qərb qorxur.